Türkiyənin Suriyadakı antiterror əməliyyatını ən böyük həyəcan və diqqətlə izləyənlər heç şübhəsiz ermənilər, Ermənistan və Dağlıq Qarabağdakı separatçı kriminal rejimin təmsilçiləridir. Bu narahatlıq və həyəcan o dərəcədə güclüdür ki, hətta Suriya erməniləri Türk qoşunları ilə vuruşmaq üçün batalyon yaradıblar. Təbiidir. Ona görə ki, Suriyada xeyli ölçüdə təkcə Kürd PKK terrorçuluğunun deyil, həm də onun tarixi müttəfiqi, Türk qanına susuyan erməni terrorizminin taleyi həll olunur. Odur ki, qara məni basınca mən qaranı basın prinsipi üzrə erməni ultramillətçi, şavinist, faşist, terrorçu ünsürlər əl-ayağa düşüb hərəkətə keçiblər. Başqa sözlə, onların kürdlərə dəstəyi əsla sonuncuları yox, özlərini qorumaq instiktindən qaynaqlanır. Maraqlıdır ki, bu fonda İrəvanda Ermənistanın baş naziri Nikol Paşinyan və Dağlıq Qarabağdakı separatçı rejimin başçısı Kremlin tulası ayamasını daşıyan Bako Sakyan arasında görüş keçirilib. Görüşdən əvvəl Paşinyan deyib, bugünkü görüşümüz son vaxtlar baş tutan görüşlər, müzakirələr və təəssüratları bölüşmək məqsədi güdür. Öz növbəsində separatçı başı Bako Sakyan bir sıra əlamətdar hadisələrin baş verdiyini bildirib və əlavə edib. Mən sizə bütün bunlar barədə məlumat verəcəm. Sözsüz ki, söhbət həm də regionda ermənilərin əleyhinə yaşanan yeni və mühüm gəlişmələrdən gedir. İrəvandakı Paşinyan-Sakyan görüşü Azərbaycanın son vaxtlar beynəlxalq arenada işğalcı Ermənistana qarşı bir-birinin ardınca etdiyi diplomatik həmlələrdən sonraya təsadüf eləməsi ilə xüsusi diqqət çəkir. Azərbaycanın maraqlarına cavab verən bir sıra hadisələr fonunda belə bir təcili görüşün reallaşması tamamilə məntiqlidir. Oktyabrın 3-də Valday Beynəlxalq Diskussiya Klubunun iclasında Azərbaycan Prezidenti tarixi çıxış edib. Bir neçə gün sonra oktyabrın 11-də isə İlham Əliyev Aşqabadda MDB Dövlət Başçıları Şurasının iclasında Paşinyana tutarlı cavablar verib. Eyni zamanda Paşinyan-Sakyan görüşünün Bakıda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşünün keçirildiyi günlərdə baş tutması da təsadüfü hesab oluna bilməz. Görünür tərəflər məhz son vaxtlar baş verən bütün bu faktları ciddiyə alaraq Ermənistanın və separatçı rejimin mövqelərinin zəiflədiyini anlayıblar və məsləhətləşmələr aparmaq qərarına gəliblər. Paralel surətdə düşmən tərəfin təmsilçilərinin hazırda bölgədə səfərdə olan ATƏT-in Minsk qrupu həmsədrlərinə Azərbaycandan giləyləndikləri haqda məlumatlar gəlməkdədir. Onların arasında saxta prezident Bako Sakyanın saxta aparat rəhbəri David Babayan da var. Yeni müsavatın məlumatına görə erməni saytlarından birinə müsahibəsində bu soyadı Türk kökənli separatçı Xan kəndində həmsədrlərlə görüş öncəsi belə deyib. Hər şeydən əvvəl həmsədrlərin bu səfərləri danışıqlar prosesinin vərəsəliyini saxlamağa imkan verir. Biz onlarla ənənəvi mövzularda danışacaq, regiondakı situasiyanı müzakirə edəcəyik. Təbii ki, İlham Əliyevin Qarabağ Azərbaycandır nida bəyanatı ilə bağlı da danışacağıq. Bilirsiniz, bu artıq Azərbaycanın mövqeyini göstərir. Buna kimi də oxşar bəyanatlar verilib, İrəvan onlarındır və s. Təbii ki, son bəyanata toxunulacaq. Biz bir daha vurğulayacağıq ki, belə yanaşma nizamlamaya kömək eləmir, əksinə situasiyanı daha da qəlizləşdirir. Babayan ardınca Başalovlu deyib, biz ümumiyyətlə ayıq sayıq və yekdil olmalıyıq. Görürsünüz, Suriyada nələr baş verir. Türkiyə bütün beynəlxalq qaydaları və hüququ pozaraq bu ölkəyə girib. Biz belə vəziyyətdə mütəşəkkil olmalı, düzgün geosiyasət aparmalı və reallıqlardan uzaq düşməməyə çalışmalıyıq. Separatçının bürüzə verdiyi panik, ufqat, müharibə xofu sözsüz ki, işğal altındakı bölgəmizdə hökm sürən ovqatdan xəbər verir. Babayanlar, Sakyanlar yaxşı bilirlər ki, günün birində tələ sahibi Azərbaycan işğalçılarla bağlı öz son və qəti sözünü deyəcək. Sadəcə görmək lazımdır ki, bütün bu vaxt ərzində Azərbaycan qoşunların təmas xəttində hansı mühəndis işlərini görüb. Xüsusən də müdafiə döyüşlərinin
hücum döyüşlərinin aparılması, hava müşahidəsi, gündüz müşahidəsi, gecə müşahidəsi üçün. Gedin, görün və əmin olun ki, Nikol Paşinyanın operativ əlaqəsi anti-erməni mahiyyəti daşıyır, təhlükəlidir və bizim təhlükəsizliyimizi təhdid edən anlaşmadır. Bu sözləri isə Qarabağlı keçmiş erməni səhra komandiri general Vitali Balasanyan deyib. Bundan əvvəl Balasanyan Nikol Paşinyanı fiziki divan tutmaqla hədələmişdi. Daha sonra o, Paşinyanın Dağlıq Qarabağın Azərbaycanın tərkibində muxtariyyət statusuna razılaşdığını iddia edib. Balasanyan bildirir ki, onun özünün mənbələri var və Paşinyanın Əliyevlə nədən danışdığını, hansı anlaşma əldə etdiklərini bilir. Qeyd edilən nüanslar düşmən tərəfdə, özəlliklə də separatçılar arasında müharibədən yana güclü bir xofun yaşandığına şübhə saxlamır. Qardaş Türkiyənin uğurlu Barış Pınarı əməliyyatı bu xofu sözsüz ki, kritik həddə çatdıracaq. Xofda olan düşməni cəzalandırmaq isə qat-qat asandır.